Naməlum şəxslər Rusiyanın Nyu-Yorkdakı baş konsulluğunun binasına qırmızı boya atıblar. Qalanyus Rusiya mediasına istinadən xəbər verir ki, hadisə bugün səhər saatlarında baş verib. Konsulluq əməkdaşlarının sözlərinə görə sözü gedən aksiyada 2 nəfər iştirak edib. Belə ki, onlardan biri binanı boyadıqda digəri hadisəni lentə alıb. Məlumata görə, boya çox qalın təbəqə ilə atıldığından konsulluğun əməkdaşları binanın taxta giriş qapısını açmaqda çətinlik çəkiblər. Hadisə yerinə polis əməkdaşları cəlb olunsa da, insidenti törədən şəxsləri saxlamaq mümkün olmayıb.